ən çox istədiyi bir şey, yəni evlatlarını deyim, canından da artıq istəyirdi, hər kəsdən, hamıdan çox istəyirdi, hər bir şeydən. Amma görünür vətənini, torpağını daha çox sevdi ki, o evlatlarından üstün tutdu və bu işi seçdi. Hərbidə işləmək Hikmətin uşaqlıq arzusu olub. Ta uşaqlıqdan o hərbidə işləmək, o məktəbdə oxumaq arzusunda olub.